Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli qardaşlar, əziz bacılar, bugünə olan birinci videomuzu çəkirik. Bugün çəkilişimiz bir dənə olacaq efirimizdə. Səbəb kimi bugün bağımızda, hörmətli dostlar, meyvəmizdən, ərimizdən bugünlərim yığıb, aparıb bazarda satmışıq, Allah bərəkət versin. 32 kilogram ərik yığmışıq, yəni belə deyək də üzdəmişik, içində yetişənləri yığıb kilosu 80 qəpiyə satmışıq, Allah milyon bərəkət versin. O yüzden bugün əziz dostlar çəkilişimiz deməli olmayıb birinci çəkiliş, bu demək olar ki ikinci çəkilişimiz. Həm də iki gündür havada maqneşləşmə var. Həqiqətən çox dəhşət bir halsızlıq insanın əhvalında baş verir. Yəni demək olar ki bayırda durmaq qeyri-mümkündür. Burada ustalar necə işləyirlər, məhəttəl qallab. Allah yormasın ustalarımızı. Nihat balanın evində gedən işlərimizi sizlərə çəkək göstərəcəyik. Demək olar ki hörgüşümüz bugün bəlkəm də yekunlaşmaq üzrədir. Şəhidimizin evində sabah ustamız, Ergün ustamız işləyəcək. Bugünləri 527 manatlıq Salih İnşaatdan tikinti materialı götürülüb, yəni lakıdır, dolğusudur, digər materiallar, indi faktura da var, onları əzbər yadında saxlaya bilmirəm. Və sabah isə orada gedən işlərimiz ola bilsin, gedib çəkib sizlərə göstərəcək. Hamınızdan xahişim odur ki, videomuzu bəyənin, videomuzu paylaşın ki, çəkilişimizi daha çox insanlar görə bilsin. İstərdim hesabımıza gələn ən son maddi yardımları elə videomuzun ilk dəqiqələrində sizlərin nəzərinə çatdıram və ondan sonra inşallah ki çəkilişimizin digər hissəsinə keçid alacaq. 300 manat Ergün ustaya verdik. Deməli 300 manat Ergün ustaya Şəhid Toğrul qardaşın evindən maddi yardım zəhmət haqqı vermişik. Deməli burada əziz dostlar Tahir əminin Bakıya aparıb gətirməsi üçün xərclənən vəsaitlə bağlı da sizlərə hesabat verəcəm. Deməli 57 manatlıq maşınımıza benzin tökmüşük. Düzdür, bu benzinin hamısı Tahir əminin yəni Bakıya gedib gəldiyimizə görə sərf olunmuyor. Təxminən 50 manata yaxın benzin sərf olunur. Çünki maşınımızın yanacaq çəni tam boş olanda 57-56 manatlıq edir. Ümumiyyətlə həmişə deməli bir zapravkadan yanacağı tökürük. Yəni boşalandan boşalana təxminən 50 manatlıq yanacaq işlətmişik. Yəni 660 kilometr gün ərzində yol sərf eləmişik. Yəni həm şəhərdə olmuşuq, həm də şəhərin kənarında bir neçə yerdə. 10 manat əziz dostlar, gedən başı, yəni Bakıya gedən başı yolda çay şirniyyat içmişik. Deməli 40 manat klinikaya ödəniş eləmişik. 42 manat dərmanlara pul vermişik. Yəni qaydan başı alıb 42 manatlıq dərmana pul vermişik və 100 manat isə Tahir əminin özünə pul nəqd şəkildə vermişik borc götürdüyü pulu ödəməsi üçün. 5 manat Bakının Şivələn kəndindən izləyicimiz Tahir əmi üçün maddi vəsait göndərib. 500 rubl ilkin qardaş yolladı Nihat balanın evinə. 500 rubl ilkin qardaş Nihadın evinə göndərib. 1000 rubl kanalımızın gözəl dəyərli şəxsiyyəti Aqsaqqalımız İlham əmimiz şəhidimizin evinə göndərib. 500 rubl Surqut şəhərindən Ramiz qardaşın adından Vüsalə xanıma göndərilib. 500 rubl Surqut şəhərindən Ramiz qardaşın adından Vüsalə xanım üçün göndərilib. 20 manat Kənan qardaş yolladı. 20 manat Pekin şəhərindən Kənan qardaşımız yolladı. Dünənki canlı yayımızda bizdən un, bir mışıq unun alınmasına kömək istəyən bacı üçün 500 rubl İlham əmi göndərdi bacıya onun un pulu. 500 rubl Ağzəbədi sakini, dəyərli qiymətli qardaşımız Vəfa qardaş yolladı un pulu. 5 manat Xoşqədəm bibi yolladı. 5 manat dəyərli qiymətli anamız Xoşqədəm ana yollayıb un pulu. 6 manat qızıl barmaq Elgün ustamız göndərdi, bərbər usta un pulu. 500 rubl, deməli 500 rubl 1-ci Qarabağ 50 Xosrov kişi göndərdi un pulu. 500 rubl Bəhlanlı Bulqar qardaşı yolladı.
500 rubl Zəngilanlı Vüqar qardaş şəhid oğlunun evinə göndərir. 310 manat dəyəz dostlar, bugün Elgün Ustiya zəhmət haqqı vermişik. 527 manat şəhid oğlunun evinə tikinti materialı qaldı. 527 manat tikinti materialı. 100 manat Samay nənənin pulundan verdik. 100 manat isə gələndə Samay nənənin bizdə olan pulundan vermişik. Deməli, hörmətli qardaşlar, əziz dostlar, Elgün Ustiya şəhid oğlunun evindən bax bugünkü pulla bir yerdə 6300 manat zəhmət haqqı vermişik. Təxminən 2200 manat indən sonra Elgün Ustiya, yəni evimizi tam təhvil verdikdən sonra verəcəyimiz qalacaqdır. Nihatla bağlı hələ ki vəziyyət müsbətdir. Nihat balanın evi ilə bağlı hələ ki vəziyyətimiz müsbətdir. Çünki bura qədər 1 manat des belə borcumuz yoxdur. Əlimizdə 6-700 manata yaxın ehtiyat var. İndi ustalarımız işi qutaracaq. Nə verəcəyimiz varsa bura qədər dünyamız Ustiya verəcəyik. İnşallah şəhidimizin evini qurtarırıq Allahın izni ilə. Saylı günlər qalıbdır. Elə bilirəm 10-12 günə evimizi qurtarıb. Ondan sonra evi təhvil verdikdən sonra keçirik Nihadın və deməli Maniyə xalanın evinə. Yəni Nihadın evinin dam örtüyünün alınmasına yardım toplayacaq. Maniyə xalanın da deməli evinin sıvaq işinə, polpatoloq işinə Elgün ustamız, intiqam ustamız başlayacaq. Dostlar, mənim deməyim onsuz da artıqdır. Bilirəm vəziyyəti, iqtisadi vəziyyəti. Hər kəs kimi mən də gözəl başa düşürəm, dərk edirəm. Bu öz yerində, amma bu mənim vəzifəmdir. Bunu mən hər zaman, hər dəfə deməliyəm. Kimin maddi imkana gücü satır, kiçik məbləğlə. Demirəm ki, kimlər 100 manat, kimlər 50 manat yardımcı olsun. Əgər Allah izin verirsə, 5-10 manat xırda məbləğdə yardım etməyə, inşallah bu yardımlarınızı əsirgəməyin ki, biz də əlimizdə olan gözəl işlərimizi həyata keçirdik. Dünənlərim, qurban kəsdik, gözəl bacımız, dəyərli bacımız, Elnarə bacımızın övladı adından kəsilən qurbandan bir payda Nihat balanın ustaları üçün götürmüşdük. Elə gələn kimi birinci əti verdik Ramilə xanıma. Var olsun, Elnarə bacımız da qeyd edib ki, inşallah hər zaman biz də sizin yanınızda olacaq. Bir, hər zaman əlimizdən gələn yardımımızı sizlərdən əsirgəməyəcəyik. Gördüyünüz kimi, hörmətli dostlar, əziz qardaşlar, evimizin demək olar ki 90%-95% hörgü işi qurtarıbdır. Yerdə qalan işimiz inşallah bəlkə də bugün də olmasa inşallah ki sabah mütləq tam təhvil veriləcək. Yəni beton başını görürsünüz necə gözəl, hansı keyfiyyətdə dünyamız ustamız tikintisini həyata keçirdikdir. Var olsun, mişar daşımız da var. Daşımız təxminən 200, bəlkə də 250-yə yaxın. Artıq qalır, çünki maşın pütöv idi deyə. Əziz dostlar, maşını pütöv aldıq. Yorulmayasan, dünyamın usta. Allah sizləri var eləsin, inşallah. Hə, inşallah, məsləhət olarsa, hörmətli izləyicilər, daşımız, yəni əgər imkanımız olarsa, bir gün dünyamın usta gələr, bax buradan bir gün. Yerdə qalan daşdan, deməli, darvazanın dumuşqalarını hörər. Yəni, daşımız elə hörül vəziyyətdə qalar. Əgər məsləhət olarsa, yəni gələcəkdə imkanımız, maddi vəsaitimiz buna yetərsə. Allah sizləri yormasın. Sağ ol, xoş gəldiniz. Əliniz, qolunuz var olsun, inşallah. Hava çox istidir, siz də özünüzü gözləyin, əziz dostlar. Maqnitləşmə var havada. Yəni, vəziyyət hava ilə bağlı çox çətindir. O yüzden deyirəm ki, özünüzü gözləyin. Cəsarətin də, əziz dostlar, baxın da cəsarətin. Bax, işlədiyi əraziyə baxın, burada olan səliqəyə, burada olan səhmana. Sanki elədir, heç burada palçıq, beton hazırlanmır. Yəni adi bir sement kağızı belə gözə dəymir. Bax, bu insanın canında olan təmizlikdir. Vallahi billahi. Mən bir dəfə bir iş adamının otağında olduğum, iş otağında, yəni ofisində, Allah şahidim olsun ki, bax bu gördüyünüz ərazi, bax bu cəsarətin dünyamının işlədiyi ərazi oradan dəfələrlə səliqəli, dəfələrlə
səhmanlıdır. Yəni insanın canında, qanında olmalıdır bu təmizlik. Bu sərgə səhman. O işlədiyi işdən və yaxud tutduğu vəsifədən asılı deyil. Bəzi hallarda dostlar, qardaşlar, izləyicilər birdən deyirlər ki, misal filan kəsin evi hər bir şəraiti var. O yüzden evi sərgə səhmanıdır və yaxud filan kəsdə şərait yoxdur deyə neynəsin. Amma bu deyərdim ki, yanlış bir fikirdir. Fərq etməz, fərq etməz. Yəni adi kasıb da olsa şəraitə baxmır o təmizlik, səhmanlı. Misal üçün biz Ramilə xanımın yaşadığı evi də görmüşük, çəkmişik, sizlərə göstərmişik. Digər evlərdən fərqli, salam Ramilə. Axşamı xeyir. Digər evlərdən fərqli, yəni burada aydan artıqdır. Ustalar işləyir. Digər evlərdən fərqli olaraq burada biz demirik ki, qurban ətindən başqa heç nə gətirməmişik. Amma hər şey burada qaydasında. Yəni çayı vaxtı-vaxtında, konfeti, şirniyyatı, kompotu. Yəni bu kasıbçılığa əgər baxırsa, onda gəlin Ramilə xanımın bu süfrəsini biz deməli nümunə göstərək. Ona görə də bunu insanların imkansızlığına görə bəzi insanları arxaya salmayaq ki, bəli, sən imkansız, sən kasıbsan, ona görə sənin süfrən və yaxud sənin evin natəmizdir. Bayaq sizə verdiyimiz qurban əti dünənlərim Elnarə bacımız övladı adından kəsdirmişdi. Fatimə balamızın səhv demirəmsə. Fatimə balam. Ay yaşa. Elnarə bacına Allah qəbul edəsin. Qurbanınızı yeri göy yaradan Allah tala. Allah bu balanızı sizə gözü doyuncaq versin. Allah niyyətlərinizi qəbul eləsin. Bizə dəstək olan qardaş bacılarımızdan Allah razı olsun. Bizə dəstək dursunlar. Allah hər birindən razı olsun. Öylə şəhid evini köməkli elədilər, dəstək elədilər. Hamısı ki, o yüzün güldüdülər, bizə dəstək eləyirlər, o Tahir qardaşa köməkli elədilər, nə bilim qeyrilərinə, 19 ev az deyil, Eşən qardaş. Allah sizdən razı olsun, qurban olun. Allah hər birindən razı olsun, başına dönüm. Bizə dəstək olan qardaş bacılarına Allah ruzularım versin. Hər birindən razı olsun. Allah Taala bax bizi bu günə gətirib çıxardan qardaş bacılarıma dəyməsin. Hər gün baxıram, Eşən qardaş, o qədər ürəyim açılır ki, Allah hamd olsun. Allah həmişə ürəyiniz açsın. Gəlirəm padvalın cənə otun təmizləyirdim. O qədər sərindir. Deyirəm şükür ilahi bu günümüzə. Hamısı sizin sayənizdə Yaşan qardaş. O Moskvadakı qardaş bacılarımız nə bilirdi ki, bax biz nə yerdə yaşayırıq, hansı daxalda yaşayır. Allah hamd olsun, daha baxsa ora töküləndə görəsiniz. Klyonkanın altını qaldırasam, nəmişdik deyilə heylə. Şükür bu günümüzə, min şükür. Allah o qardaşlarıma, qeyrətli qardaşlarıma, bacılarıma dəyməsin. Onlar ki, öz övladlarının boğazından kəsib, nihadama dəstək durur. Ya qeyrilərinə, hamısına, xəstələrimizə kömək durur. Allah min əvəzini versin. Hər gün dua edirik sizə. Bir çəkiliş qarşında yox. Allaha and olsun. Allah şahiddir. Yeri göy yaradan Allaha and olsun. Adəcə nihad gedir gündəliyə. Saat 5-də gedir, Eşən qardaş. Deyir ayına, gör, bax onlar nə qədər əziyyət çəkir. Bax, neçə ay belə usta işləyəcək Eşən qardaş. Şeşini demirəm qurban əti. Hə, olar, gətirərsən. Hamıya paliyanda bizə də gətirərsən. Amma heç bir kömək, bax, yardım, produkt demirsən 100 manatlıq, 200 manatlıq, kimsə eləyəndə. Bizə gətirmir. Elə emimizə köməkli elə ki, qoy emimiz qutarsın. O daxaldan ki, qutarıq, min şükür. Hər vaxtda gəlsə, elə bil ki, o qardaş bacılarım gələndə bir həftə gəlsinlər, bax, küçəridə mənim evimdə qalsınlar. Onların öz evləridir. Onlar öz əziyyətləri ilə, öz balalarının ağzına kəsib nihadama ev tikibdilər. Hər vaxt gələrlər, gözüm üstə yerim var. Tay da sevinərəm ki, mənim də bir qərif yerdən, Moskvada mənim də qonağım gəlir. Sevinərəm, ay Allah. Şükür bugünə ki, bizim də qapıya bir adam gəlir Moskvadan ki, mən də onu qarşılayım. Onlara bir köməklik eləyim. Onların əziyyətini çəkim, elə ki, məni bugünə gətirib çıxardan o qardaş bacılarımdır. Allah hər birindən razı olsun. Allah sizə dəyməsin, Eşən qardaş. Minnətdarım. O iki balanını saxlasın. Sənə qurbanım. Allah bütün övladları qorusun. Allah vatana rəhmət eləsin. Ananı ömür versin. Təşəkkür edirəm. Heç bir evi böyüksüz eləməsin. Amin. Hamısına, o bütün izləyiciləri, şərh bölümündə yazanlar, sizə qurban olun. Hər birinizdən razıyam. O hər biri işin, gücün atıb canlı da, nə bilim, bir bizə yox, hamıya dəstək durub yazırlar.
az iş vaxtı aparmır, Ayşan qardaş. Oraya sən neçə saat yol getdin, hamısı səndən dəstək oldular, kömək oldular. Allah hər birindən razı olsun. Təşəkkür edirəm. Allah razı olsun. Allah millətimizi hər zaman bir-bir ilə mehriban eləsin. Amin Allah. Yardımçı olan, əl tutan insanların Allah inşallah etdiyi yaxşıların hicrin versin, əvəzin versin. Övladlarını gözlərinə gözü doyunca versin inşallah. Dünyanın əli, salam mələkü. Yorulmayasınız. İşiniz irəli. Qolunuza qüvvət. Sağ ol. Allah sizə güc qüvvət versin bu isti havada. Çox sağ ol. Buradan səni iki dənə gördüm. Bəli dostlar, gördüyünüz kimi beton başı yavaş yavaş qurtarır. Maşallah, sularımız inşallah salam açsın, maşallah, sularımız çox güclü sürətlə isti havada işləyirlər. Ha, hava suya maşallah. Hı, dəhşət isti var. Bürkü deyə, bəndə bürkü olur. Hı, bürkü deyə isti deyə, bürküdür. Bəndə bürkü olur. İsti... İsti onu köyə gəlsən sərinəyiz, amma indi bürkü deyə. Şeydir, gün də batanda bürkü olur. Nice. Yağış da yağsa gec... Hə, deyir, dünən iki yağışın şeydir, değil mi? Nuvaf kimisi de olur. Hə, dünən iki yağışın bürküsü, değil mi? Heyyyy. Da yaydı da dünyanın, da yaydı. Yaydı da isti olmasın, kış zamanında deyil isti olsun. Nice. Yay olmalı deyil, sən olsun. Allaha qurban olsun. Hər fəslin öz havası var. Hər fəslin öz gözəlliyi. Hə. Ya işsiz keçməli, dedim yani. Kışta yığdığımız o suyu yerdə. Amma şua var ya havada. Ay o bu gün nəysə mərkəri olmamışdım. Bu gün nəysə zarafatsız. Nə məsələydi? Yaydı işləyirik. Yaydı üstü üst oldu ya bu belə havalı. Saat 5'de gelmiş. Haa, onun için tezden işte sen iyi. Tezden gelmiş. Bu da 4'te karanlık olur. 4'te gelmiş. Haa, gelirsen palsa tut. El altının sıran eğresi değil kalmıştı. Onu düzeltmişiz. Kur'an'ı hörmüşük, Kur'an'ı hörmüşük. Şimdiki herhangi de hörmüş. Dövüşüm. Səhər İnşallah qabağı tutarım İnşallah Hörgüsün tutarsa Bəli, hələ bir şey qalmıştı Ədələsək böyük hörgüdür, badvaldan da badvaldır Hələ badvaldır Bir şey qalmıyor Nə fərqəsi Badvaldır, kir verir mətə bu kimi Bəli, bəli, Beton sərinmir, yəni. Beton verirsən, su ver, hər gün onu su vursan betona, bu sıçma olar. Yox, hiç lazımdır. Elə hər gün, Cəska, gəl pas ver kişi. Oğulsan, heç nə. Hə, dönmə, bir dən qalan bir qabaqda, ön istədik. İndi buradan işləyəsiniz. Bura işləyəsiniz, bura gəlsin deyə. Hə, gərək yox, buranı çıxaraq, bir dərdə yoraq. Nə də? Əriyə, bir dərdə yoraq. Bolluqdur, donsun. Eləmi? Bolluqdur. Nə çox dolanıqlayıb? Bazarda geçsən, dol deyərik. Boldur, donsun. Az olanda 3 manat olur ki, ama az olanda 3 manat olur.
Heç qalmamışdım doğru. Hamsa yoxdur. Yo, yo, 33 kişi oynadı ki. Da mən oynayıram. Mən nə qədər az yetişdim, qalaşdım 5 kilo yetişdim. Geçenden yığdık, yetişenden. Geçenden, teres kısırdı. Tökülürdü. Ne teres? Beken göy yığdığımızda. Yok, göy değildi. Helal. Göy değildi. Yani her gün öz kıymeti var da. Eşi, pazarda da biraz alverçiler. Kırpıda. Yani pazarda bak, hadi ellerinde uzuzdu. Hadi. O da. Hem de aparsan bir içi olsam onu yiyormuşsan, aparmayayım. Nice, mecbursan. Ne, onu ne deyse... ona göre de sade koyular üstüne ki koyular. Onu ne deyse sen rahatsızsan. He, valla he. Fıçıdan geri kaytarmakın size. He. Değer değmez ev verin. Bu defa biz tırpeymiş deyiz. Apardım pazara, yarım kapıdan alırdılar. Rosu hislerini mi alırdı? Dedim ki, apar özüm satayım. Ya geri iş daha da alıp apardım, beş deyem olmalı ki, pazara ne gel. 5-10 doldan kalın çekilmişsiniz yani. Ay. Önce hemen 5 ova parlayacağız. Ya bazı heyretti bazı. O indi kerelerinde mürebbet olmadı. Ha o. Mürebbet yaptı. Ağır yenge şey, ağır yenge şey ulaşır. Ağır yenge şey mürebbet. Hem de ağır epiko gedirik. Öyle mi? Mühür edirler. Bu da ağır yenge şey. Bu güzel ağır yenge şey. 20 gün zaten. Ha 20 gün zaten. Hacı aska. Gel gel, yüreğim partladı. Su getireyim. Yok yok. Dünyamdan bir döşmek istedi. Yok yok, burada da hava çatmıyor. Uçakta. Gel gel. Açın da açalım, var hava. Gel gel. Buyur. Ha, vezranın Hör kesin, hör görürsün burada. Ha. Kesin bu tarafa. Ha. Burada gör. En altı var. Ne yapayım? Ayağımızı koydum sana, başına sokmuş. Gel gel kesin sana. Ha. Ha buradan dur. Buradan kalk. Buradan tostu bayağı da en altıya bırakıp bir çıkmışsın. Paranı koydum. Ha? Ha ha. Kes. Gelin kesmem size. İstiyorsan koymayın, bütün koy. Allah saklansın. Şirin adamdır. Ben. Cesaret benim şirin adamdır. Bir de hislenmiyorum da. He de, Allah saklansın, hislendi kadar, üzünü gör. O doğru, yalı yalı. Ay yavaş tutalım ha. Tevladı. Ay yavaş tutalım ha. Yufakana değişim ağlı başına gelecek ya. Gün görüntü video olmuyor da yine. Bütün izleyiciler hamısı WhatsApp'a yazıyor ki video yoktu. Video? Ben. Video olmuyor, hamısı yazıyor. Niye yok lan? Ben. Bir saat geçen gibi izleyicilerimiz olsaydı da yazılar ki darıktık, video yoktu. İstiyor, hem istiyor de hava hem de. İstiyor de yazmak arasın. Biz öz aramızdır, istiyor de yazmak arasın. Valla. Saat 11'e bir nefes almak olur. Düz. Ama 12'ye kadar işlerdik be. 12'de dedim yok, hocam sadece.
Getmir iş. Hə, iyi də. Elə palçamızı tutara basırıq. Sonra da sonra da biraz kubik vururum. Dedim dan ağaçını özüm biləsin. Mənim işim olmaz. Şey. Ha? Yo, taraz lazım değil mi? Tamam. Ha, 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 ha. Ha, şeyhli cinlər əmələ gəlir. Hamd olsun. Bir şeyhli adamlar var. Sürmədə qorxumdan axşama yığılmayıb ki. Aç kapıda. Ha da lan kimse geldi aldı bir kapıda kaldı. Peki ondan sonra. Ben isti. Bütün sıkıntılar hamısı. Tam üst. Hayır. Yok şu Allah, buradan sıkıntı yok. Şu an. Ben böhrançıda. Maya çıksın. Hmm. Fikir verdi bayına ağır getdi. Hayır. Ama ağır getdi tez getdi. Hem ağır getdi. Ay, yok valla ağır getdi. Ağırı bu vaxta aya girirdim. Hava. Çıkırdım başa. İndi başlayalım bu yüzden. Bu yüzden böyle. Allah saklamış. Kubikler eğer altıya ne tarz tutulursa. Eğer altı bol olanlar olur. Evet. İş de tezgidir. Bak mesela için. Üç taraf eğer altını koyduğum. Sonra düşdü. Məcbur sən burdan düşüb oradan düzəldəsən, sökəsən. Hə, hə, hə. Bir saat vaxt gedir amma. Bax məsəl üçün. Əvvəlcə sarı əvvəlcə bol oldu, 2 dəfə əvvəlcə bol. Və 2 dəfə yanına vaxt itirdik. Bir dəfə bir gün itirdik. Bir dəfə də paragraf itirdik. Şeylər. Böcə əvvəlcə hazır. Amma əvvəlcə olmayanda, birindən boşqa gətirdik. Birindən. Bə, o yüzə. O da gelsen verseler iyi. O da vaxtla vereyim hem. He, sağaçla, ümmetle. Yayda ümmetle 5'te gidip şey başlayırım. Tamam. Saat 1'e kadar işleyelim 8 saatimi. Bir de akşam saat 5'ten sonra. İşlemek. Neyin ne? Deyir, ancaq tərsinsin. Orası düzdür, orası düzdür. İşləmə, bəlkə. Ay, yədəm hələ ki deyilmə, su belə. Baştan ev yerlərimə razılaşıram. Deyirəm ki, bax, özü bu da astarı bulur. Gəlim, gəlim, deyirəm. 8 saat işləyəm, 3 saat, 8 saat işləyəm. Çünki, nəfəs alma olur. Ortadan hiç o şeylere baktım. Yaman oldu yollarım. Pablo stoklarını zamanını sana lezzet edildi. Allah. Dedi seher işleyeceğiz. Ha seher. Şey alacağız. Parmızan, şu parmızan parmızan olmaz bir şey. Ha, alaf. Pişireceği ama öyle yerine tuturdum. Ha,
Həm çörəklər, həm ətləri, həm... Hər buradan da olsun. Ha? Yox. Ah, ne yakın kaldı? Sesem yorulmuyorsan? Ha, kadar. Yağış bu kubin tozun yapılacak yatışma. He, ha yatırdın kızım. Böyle bir yağış onun altına ile yağma gelir. Kızım ne yaz kağıdışına? Yalanlar çoban olmadan. Bu da her yağış onun var buralarda. Ha? Buralarda her yağış onun var. Ay, Gəncəyə baxdırsın. Bəli, Naxçıvan, Gəncə. Adam aparır deyə, külək. O buranı tutmadı, bizden yetiştirdik. İnan lan burada tutsaydı. Kur'an'ın dostum adamı özünü sahneye dağlar da inerdi, dağlar da inerdi. Gəncəni tutmur dağlar. Gəncədən əyip, Gəncə dağdan əynədi, bəyri deyil. Bəyri de orada tuturdu, prosto. O istiqaməti var. Buranı külə yapar deyil. Haqqı Kur'an haqqı. Buranı yaxşı külə yapardı. Buranı hədə bizden artladı, qraf verildi. Naxçıvan gördün, Naxçıvana baktın, yolla leysan gedirdi. Bir deyə qansın, fikir verdin Allah'a qurban. Allah'a canım qurban. Damata gör ki, deyir ki, qayrı haqqı ilə onu. Baxmam bu ya. Nəyə adamlar çıxdı. Çoxdur. Hayır, iyi, deme kaka balam haberin yoktu burada. Bur. Yatma ne de, beş men yatıram ki. Yatan pul olmadı değil mi sen? Let's go. Zehmet olmasa daha pas koyarım. Zehmet olmasa yan. Dıştan sonra şu bölümü getirin. O yüktün ellerim burada koşu gelir. Burada kubin suyu tozu olur da. Niye böyle? Bire bire tam bir sal her insan burada. Girmiyor. Kaka. Ha, oraya tozu götürün yalnız. Ha ha, ne olacak? Ha, şuna bozma, bozma. İki tanesi geldi. Allah sağlamış. Oh,
Sen yere sokmayacaksın. Ha da Allah saklamış bu tanemde. Yüzünü görmeden o diyalog olur. Şuna falan zengi gelmiş değil mi abi? Hakkıda. He. Ona şey deyirsin ha, nur paşa deyirsin ha. Rəhmətli paşa. Hasret Salimovun dövründə. Deyir rəhmət paşa səsə deyir Muradın rəhmətli danışır. Şirvan ondan düzgün pek olubdur. Nur paşa gəlinə biz kirləyik. Haqqıda. Hə. Mən yox. Mən böyüyəmim Gürşat dedim. Deyirəm ki, onları oturdu. Yan dədə baba. Eynlə bəri yan dədə baba kirvək oldu. Ha, onlara kirvək. Yəni mən balıqı böyüyəmim də cəsar. Mən yox. Böyüyəm. Yəni elə bir-birimizə kirvə deyirik, yaxın yoxdur amma. Ha? Ha, palçonu gətirmədim. Bu mus qoy, çox mus. Ha, mikser dəyirəm, mümkün işlədəm. Gəl, getir. Sabah getir. Sabah. Bu gün materiyal aldırar. Ya ola bilsin, bu gün gedirsə, ya sabah getirir ola bilsin. Siz də gedəsiniz sabah. Sabah ola bilsin, getdik, hə. Sabah işləyəcək, bir suyu qalacaq. Bir suya su soğuştun ha dersin. Ha. Fırıldıysa. Ha. Motor öyle. Ege. Büyük dersin. Sen mal çok bakıp demedin motor üstüne. Evet. Üstü suyu düşmüyor onu. Sana kadar. Onun üstü suyu da. Çay da ne düşmüyor mu? Çay ne değil. Çay. Gelirse adam boğazın çıksın. Kaska, metren verim abi ben. Sağ bir ölçü verim. Belki iki tane para verir. Ha? İki tane para verir. Ya, bağla bak şunu. Kovimiz yok, hiç tane para işledim. Ma. Ben bağlama olmasın da. Dur. Deysen bizi döysünler ha 26. Deysen bizi döysünler ha. Özde burada tanınmaz bilinmez yerde. Urus hali bizim haramıza gelene kadar namaz işini görür. O yine beraber üstüne gelir. Krosun. Güzeldir. Şey, dedi haradansan, dedim Dəhmədağdan Emingildən işləyir. Babanın oğlu. Işıqdan haradan işləyir. Nəysə, dedi əgər, bu Emin'lə zəng edeyim. Deyim, bəs dünyamın burada dalaşıb. Oxşunluğuna, evliyəsindən alıb taşıyıb, kovizə çıxıb başını gedir. Emin'lə zəng elədi. Dedi, salam ələküm, dedi ələküm, qoyub bir tərəfəmi. Otunç orada. Deyir ki, bu dünyamın tanıysan, dürünü tormuram. Deyir ki, ben nətər uşaqdır, deyir, yox, keşi, dedi. Ləbəs oldu, şükür, burada. Nə iş, harada, deyir, ülkət deyirdi ki, yaşayıp onu trajikini işləyir. Bəs burada evliyəsindən dolaşıb, bir kubi götürür, bir evliyəsində iş polisi. A, onun nömrəsi verir, onun nömrəsi verir. A, bu dünyanın bu adamdır, Allahım, o kadar adamdır, gedən adam, bu dolaşan adamdır. Ə, deyir, yaxşı fikirləş, dünyanın, deyir, vəni, dolaşır, bu, uçurdu, mən onu nə tanıyam. Sonra dedim Allah'ım verilmiş, sonra nömrəm bahsediyor. Dedim zarafa dedi, bu da görümler.
Bir et bir yere mahsus dolaşanlar dersin. Bir de tamamen sağlayayım. Sen de canı kurtar buradan mənim. Çay, hə, qoy arasını doldurum. Hə, bir dəfəni düşüm, adliyyat da orada. Gözümüz çəkir. Keşək qəlb ol. Dedim, nə olur, dedim, orada dur. Bir de tutup konuş. Dedim, nə olur, nə olur, nə olur, bir el sonra gəl. Am hündürüm, şey diyorum abi. Ha, hündürdü galiba. Abi oğlum, o evde fikir versen o evde falan. Ne için galiba? O evin çikalaya çekti, tamamen çikalaya çekti. Hem. Biraz orası mı lan? Hem de burada hava var ya. Ne hadi sen. Hem de aşağıda adamı kola kırdı orayı. Aşağı yukarı. Maşallah otaklar geçecek iyi çatı. Ha? Otaklar geçecek iyi çatı otaklar. Ha geçecek. Hepsi böyle masır evler hamsı böyle. Ben bunun üstünde karkazım düzende. Ayak altına istifade edemem üstünde geldim. Ama cesaret ayak altıya. Cesaret yani yukarı. Yok ey, bakın da sen kim orada durabilir bu. Hakkı. Bağırdan böyle tutur, ne şeyse. Ha diyelim, konuşsa bir yere kul yaksan. Yıkılsa yıkılar da, öyle mühendim evet. Dayanılmışsın. Ha cesaret. Yap atlayı kaka. Adam tadı özün korkusun da. Yok, sen kişi yaksan. Yüksel hep korkun yoksa. Yok ben de. He. Burada... Dört de kaka, on hamsını. On hamsını, bağır. Giymişen bağırıya dubirle. Altdan su koyar diye bak bana bak görsen tahtadır koymuşam dubil 4 tane dubil vermişim o hara bırakır şimdi Allah tarafı ayrı şeydir nükürler o ayrı şeydir Allah'a kurban olam ama bir hal hazırda yani itibarlı biri onsun üstüne körüne kadar kubi fırlığı onsun ona ne olabilir kaka bu parçık kurudu kadın ama ha ver bak hazır Ver bak bir tane bırak alıp da ha, ama öyle bir vedra yok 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 bir vedra getir Ha? Bir vedra, yarım vedra. Burada hava varmış değil mi? He, hele hava indi açtı ya. Hmm, bir çöğer bir. Yavaş yavaş. Yağış havasını okşuruyor. Yaksa aşımız uğraşır. Büyük şey, büyük şey. Dünenlerim evde. Allah hamd olsun. Girdim eve, yüreğim patladı. Kafam da der, fırtlı yatır, yatırın koşun. Gördüm ki, kafam da yüreğim sildi. Benim de çünkü bürkü kalkır, yedin sıtı kalkır. Tehbar dedi. Küre dolandı, sıtı küre oldu değil. O kişinin o heri yaparmanız lezzetlerdi. Yazık Allah şahı versin. Doğru, oradaki o uşaqlar hamısı sizin izleyicilerinizdir. Hem o sizi konağı verin. Bəli. O şey... Allah hamısını canı sağlar. Hem ne kadar onu zehvirmişdi, çatırıb. Gördüm, hakikaten de elə çox qana sağlar. Allah hamısını. Allah hamısını. Allah hamısını. Da çox da yumuşak eləndi. Allah hamısını var eləsin. Bəli, gözəl insanlar var, gözəl zəcrəmiz var. Allah özündən razı olsun. O asakal kişi gəldi, müəllim. Bəli, bəli. Görmüşsən nə gözəl çox, tanışır. Çox, sağ olun. Adama vəzət verir. Deyir sabuhu, hamısı deyir sabuhu, yatmayın. Sabuhun da əlini qaldı ki, bizim evi. Sabuhu, hə, hamısı deyir sabuhu. Yatmaq ilə. Yatmayın Sabahı deyilir. Sanını da o saat yazırma. Dünyamın yatmıyor. Diyelim ben yatmıyorum. Ben yatmıyorum. Yatan sensin. Sabahı sağlayayım. Değil mi? O yatan işlemdir. Ha? Yatan adam iş görürüm. Sen iş görürsen. Ben yine yatsam ben rıkı namazlar. Evet. Kudur kaldırır. Bunu boşa düşünüyorum.
Yox, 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 ən çox da vəfa deyirəm. Bəli. Bu kampaniyanı vəfa mı qalırdı, deyil? Deyirsə bu, yatma, haydi deyirəm. Vəfa. Deyirsin, yatma. Səbər. Canın yeni yadı səbər. Bir şey yana da mağa deyir. Deyir yatma, burada da mağa deyir yatma. Sağlıqlarına kismət, qəşəng olaydı. Bəli, süper. Bir dənə bəxtə çaldı ki, qabanamam. Allah haqq. Şimdi Allah qoysa, bir şimdə də bu gəl, çəkil çəkəndə. Allah qoysa. Görəsə nə badval nə alır. Ha, ha, qaqa. Prosto gəl dur burda. Qalanın apar bu yerinə qurması. Elə dur keç sonra. Ha? Keç sonra yoxdur. Ha, qabaqdır. Qabaqda şey yuxarı kəsmə yoxdur. Ha, düz yer. Dəbilənə tir arasında buraları da enli qoymuşam ki. Bax elə. 2 dənə tir oturacaq da burada. Nice. Biri oradan gələn oturacaq. Biri də buradan gələn. Həm də bir-birinə tikəcəyik ki, onun qabağı belə qalxmasın. Güş oxşur olsun belə. 6 metri atacağıq, artıq kesin nə ilə? Artıq ziyanı yox. O bir 6 metri atacağıq, artıq kesin bəli. Bir ürünə də sonra tikiləcək. Hə, tikiləcək. O mümkün də ki, səhər oldu, asadqa verir. Başını getirmək lazımdır, işi. Bənələ. Əlbəttə ki. Sən bilmə, sən sanasan hər adam bəyənməyir. Bəli, çox. Hə. O qədər öz səlqəlidir ki. Səlqəli görmüşsən, gələn kimi gəldi, əyəq altı qızıdır. Hamısını bir-bir baxdır ki. O adam o sarıdan bir sarıdır. Nə iş olursa, işi sevmədinsə. Hə, hə, hə. İşin başını bıraxır. Mən görsən, bax, mən paşlı bir ay 10 gündür də. Paşlı 40 gündür işləyir büyümdə. 40 gündür bizim iş günümüz var burada. Yəni betonlu, dayanıq gözləməkli, altın üstü yaşqasının 1-2 gün üçün onu gözlədi. Yəni bunun hamısı hesablayanda bir 10 günü çıxıram da, bir ay. Bir ayda biz işləyirik. Mən ərim verəm, yəni ki, tez bazar eləyib pul çəkəcəm. İşini sevsən də, işini deyəsən pulu qoy. Halalını alın da. Halal. Bəs gör, neçə adam bizə qiymət verir. Aysu, gör, ictimai işdir, bu işə də iş görmək lazımdır, deyəm onu. Gör, ələn biz izləyəcə bir nöqsan tutmuşdur ki, dünyamızda bu işi belə, dünyamızda o işi elədir, amma hər gün sən özünü eləyirsən. Bir dənə, bir dənə, burada, bunu da deyim, hamıya aidə olsundur. Bir dənə burada, bu pirqarotka var, burada. Bunu dedilər düzdür, biraz belə çək, belə çək, o da nətər, çəkənməli. Çünki belə çəksə kuna pəncərəsi var, bax çək oranı, bax görürsən. Bu qapı gedir, çıxır ora. Səhər bu aradan arka yerləyəndə, üstdən danışıram. Öncə bu qapı olur heçinə, o pəncərə olur heçinə. Onun yerdə yanı bir dənə burada, o da kınanın bir də ölçəm üstə, yəqin onu fikirləşmək də. Hələ bir də fikirləşir, bir işi bir faydası var. Deyəm, məsəl üçün orada tikiblər bədbaxt deyilir verir. Bir pəyə tikiblər kişiyə, o gündən bəri mən onda da çarşı, gəm ona bağlı. Bunun ağır mı olur? Bunun ağır mı? Görüb düzünə. Elə bir ki, klon qoymuyub da. Klon olmalıdır, qoymuyub. İndi mən çağırır ki, qadanam, hörmət nə edəcəm ki, onun nə varsa, onun sənindir. Amma mən onu qoymazdım, axı, məsəl üçün, mən onu eləməzdim, axı. Hə. İndi oruç, kəndirimizi yox, cihazımızı yox. Bəli, gedik o bizi tərək. Yox, gedəcəyik. Bəyən hələm indi yox. Nətiz tələssən, hə? Hələm tələssən. Gedir sonra qaqabalı bir çay çıx, keçəcəyik. Olur. Döyüşək. Prost axşam biraz şey deyək, gedək biraz mobili. Atam da getdik, eləm ora? Bilim getdik. Eləm, hə, gedək biraz orda. Burada bildim mən. Papam gedir, dəxili yox, amma. Papamın öz yeri var, sənin öz yerin var, mənim öz yerim var. Həm də mobil, özüm də sənə, nə olar? Kətdə nə olursa, ən birinci zabil, mobil, Allah haqqı. Kətdə məsəl üçün. Xeyr şey oldu, nəhədə onlar. Ən birinci badus götürən uşaqlar oldu da, yəni gərək bilsən, qız danışırsan. Ona görə də o
götürərəm işinə. Hə. Bu deyir burdan ərim satır da mən. Qoçasın. Durur. Sən mən nəsə gedəcəm, sən maraq eləmirsən. Burada mənim nəyimsə qalmaz. Sen de ama. Görsen, vuruş kadar da değil seni. Vuruş kadar da değil seni, orada çık. Oh da değilim. Ben de evlerimi biraz tutma dedi. Kendi kadımanı yatı düşüyor. Görsen, vuruş oldu. Kaka, ses var. Yama bir bedra taşsa. Bir de yok su ver, ben siz kalkana kadar suyu içersin, ben bunu suya bir defalık çıkacağım. Bir de maa iki tane tobül ver. Ha suyumu ver. Otunu suyunu ver, onu suyunu ver. Belə yerlər yoxdur, məsələn, apolokda vurur, yan ərdən vurur, yuxarı çıxırıb, baxana işləyən vaxtlarımız olmalı. Qaqa, o taxta var e? Ha, onda var. Ha, yox e, o taxta var e, o deyək bax o. Ha. Onu bir anda kubuyor ha, o taxtan uzaq, da bir dəfəli olsunlar, rahat hərəkət edir. Çünki burak kubuyu kubuyu etsən var. Bak, bunlar çıxardan neyinəm? Ay qaqa, deyə bu taxtan deyirəm mi? Onu demirəm, belə bunu demirsən. Hə, ox, bu deyək kubiyusu, başında bir kubiyus. Saat topuyu verməyə görəm, açardan. Yuxarda dövüm, üçün açardan. Yox, yox, üçün açardan var mıydı? Nəhədə qoruyuruq? Nəhədə qoruyuruq? Bəs çəkil qalmaq. Belə deyirdin. Ay, rahat, çox rahatdır. Su kəsmir. Əgər çayın sonra da hərəm qısa bölümünü öldürür. Çayın qısa. İki dənə dopir. Hə, biri var. O, biri də buradan çayın. Ha, ver, vedran. Biri orada düşdü yeri, gör, ora girir. O, arxaya sürdür. Burada bak, burada bak. Düzdür. Spasiba. Qaraşo. Düşür sənin özün. Ha, düş, düş. Hörmətli izləyicilər, əziz böyük ailəmiz, dəyərli qardaşlar, bacılar, video çəkilişimizi başa çatdırırıq. Eli bacımız var olsun, dəyərli bacımız sağ olsun. Eli bacımız da 2000 rubl göndərdi Ramilə xanım. Qeyd edək ki, ustalara nəsə alarsan, artıq bacı. Elan eləmişik, yəni Ramilə xanım da bildirib ki, yəni nə yardım gəlirsə ancaq evimizə gəlsin. O yüzdən 2000 rublu yazdım evimizin tikintisinə. Gəncəli Zahir qardaşımız var olsun, dəyərli qardaşımız 3000 rubl göndərdi. Bir bacımız bizdən çörək pul istəyir, Möminə bacımızdır. Övladı xəstəxanada ağır xəstədir. Sağ olsun, yəni bunu WhatsApp-da dostumuzla, dostlarımız, bir neçə dostumuzla yollamışam. Təxminən 5 dəqiqə bundan qabaq. İlk dəstək ilə Gəncəli Zahir qardaşımızdan oldu 3000 rubl. İnşallah bir neçə nəfər də yollayar. Göndərdiyimiz pulu da hörmətli izləyicilər, çekini kim ki pul göndərib həmən şəxsə yollayacaq. Yəni istəsəniz efirimizdə də səsləndirərik 5 nəfərə.
5 nəfərə yollamış. İndi axşama qədər nə gəlsə ümumi məbləğ hesablayacaq. Onsuz da gələn yardımları hamısı qeydə alırıq. Çeki də ümumi halda, yəni axşama qədər 5 nəfər nə qədər yardım yollasa kom. Ümumi məbləğ nə qədərsə çekində çalışdığım qədər göstərəcəm. Birdən göstərmirəm, hörmətli izləyicilər. Yəni göstərməmək odur ki, yaddan çıxır, göstərmir. Və yaxud pulu göndərən vaxtı yadımızdan çıxır, çeki deməli əldə edə bilmirik. O yüzden, ama həmən şəxsə bildiririk ki, misal üçün bu pulu sizə kim yolladı. O yüzden, buyur Amilə xanım, el bacımız gözəl. Çox sağ olun. Ürək açan xəbər verdi bizə. Çox sağ olun. Bütün evlərdə olduğu kimi, inşallah Nihadın da evində öz yardımlarımı, öz hədiyələrimi inşallah edəcəm. Hər şey gözəl olacaq. İnşallah duanızı el bacımızdan əsirgəyəm. Çox sağ olun. Allah el bacıya deyəməsin. Allah evlatların saxlasın. Allah ruzularını versin. Allah canların sağ olasın. Allah el bacıma deyəməsin. Sənə qurban olum. Allah min əvəzini versin. Gün o gün olsun, nəvə yiyəsi olasan. Amin. Allah sağa deyməsin. Sən ki belə qızların arxasındasan, Allah da sənin arxanda dursun. Sənə qurban olum. Allah canınızı sağ eləsin. Allah kim ki bizə, Nihada, bütün hamıya, xəstələrə, hamıya kim dəstək durur, Allah min əvəzini versin. Allah ruzularınızı versin. Yaxşı elədin Elşən qardaş, elə yazdın evimizin üstünə. Mən özüm bir yaxda yenə səsləndirdim. Axıra kimi də özümüz evimizə bu yardım, produğumuz özümüzdən olacaq. Nə varsa o bizə gitsin ki, evimiz tikilsin. Allah təala onlara dəyməsin. Onlar ki, bax, bizə belə iş yaradı, belə ev tikib yerin. Onu yemək nədir ki, yeməyi də biz özümüz eləməyik. Biz indi gərək onlara da biz heylə dəstək duraq. Biz də heylə kömək duraq ki, bizə də heylə dəstək olunsun. Allah canlarını sağ eləsin. Allah ruzularını versin. Çox sağ ol, çox sağ ol. Mən də hamını salam verirəm. Hamının axşamı xeyirli olsun, günləri uğurlu olsun. Hamıya uzun ömür, can sağlığı arz edirəm. Allah el adama da dəyməsin. Allah qazancını bol eləsin. Allah sən bir versən, Allah sana min versin. Əmirxan əmin də salam verirəm. Səni bar bacımı da salam verirəm. Bütün bacı qardaşlarım, adını bildiklərim, bilmədiklərim. Hər kəsə salam verirəm. Allah hamısının kömək olsun. Allah hamısından razı olsun. Bizə yardım eləyən, bizə dəstək olanların Allah hər zaman köməyində olsun. Allah hamınızın canınızı sağ, qazancınızı bol, ömrünüz uzun eləsin. Kim ki Nihada dəstək olur və qeyri bacı qardaşlarıma dəstək olur. Allah minə rəzim versin. O mümin bacın da Allah balasına şəfa versin. Allah canını sağ eləsin. Zahir qardaşımız da çox sağ olsun ki ona dəstək olur. Kim ki kömək tutur, əl uzadır, Allah əl uzan əllərinizi var eləsin. Allah sizə dəyməsin. Hamınızın süfrənizi bol, qazancınızı bol eləsin. Bütün izləyicilərimizə salam edirəm. Buradan Xalda bibimi, Raya bibimi, Türkan bacımı və digər bacı qardaşlarımı hər birini salamlayıram. Allah canınızı sizinlə sağ eləsin. Ömrünüz uzun eləsin. Elşən qardaş, sən də sağ ol, başına dönün. Allah səni də var eləsin. Allah səni də bu YouTube kanalın üstündən nəsi eləməsin, bu kasıb ailələrin üstündən. Allah sənin iki balanı sağ gözü dolusu versin. Sağ olun, başınıza dönün. Allah sizə dəyməsin. Allah millətimizi var eləsin. Böyük ailəmiz sağ olsun. Amin. İmkansızlara əl tutursunuz. Kömək edirsiniz. Arxada ayaq durursunuz. Bunun əvəzini Allah verəcək. Bunun əvəzini ya Elşən, ya Ramilə, ya Elnarə verə bilməz. Bunun əvəzini uca Allah verir. Uca Allah sizləri dərddən, bəladan qorusun. Ağla gəlməz hadisələrdən Allah sizləri qorusun. Bəzən deyirik ki, birinə bir yaxşılıq elədik, amma əvəzin görə bilmədik. Əziz dostlar, Allah Taala bizi hər an, hər saniyə bu bəladan qoruyur. Bax, çoxumuz yollarda olduq, çoxumuz səfərdə olduq. Yəni şərt o deyil ki, bugün Nihada, bugün Elnariya hansısa bir 50 manat yardım elədik. Əvəzini Allah Taala bizə hansısa bir pulla, hansısa bir belə deyək, maddiyyətlə geri qaytardı. Yəni hər bir anımız, hər bir saniyəmiz, yəni hadisə gözlə qaşın arasındadır. Bəzən insan danışdığı yerdə belə canını tapşırır. Yəni uca Allah bizi ən birinci
bizə vardan, imkandan da əvvəl bizə can sağlığı versin. Ağlımızı başımızdan almasın. Şuurumuzu başımızdan almasın. Əsas budur. Yəni bunlar ən vacib. Sağlamlığımız, gözümüz, əlimiz, ayağımız yerində olsun. Bax, ən vacib bunlardır. Görün Allah Taala bizə nələr verdi. Biz dünyaya gələrkən Allah Taala bizi milyoner idi. Yəni bir insanın ki sağlamlığı yerindədirsə bunu birinci növbədə dəyərləndirməliyik. Baxın. Bu kimisə sözüdür mən deyirəm. Yəni öz sözüm deyil təbii ki. Bir nəfər deyir ki, mən dünyanın ən milyoner insanıyam. Halbuki bu insan kasıb insandır. Yəni bu insanın bir qoyunu belə olmuyubdur. Buna sual verirlər ki, necə milyonersən sən axı? Bu kəndin, bu mahalın ən kasıb, yoxsul insanısan. Bu sualı verən isə dəvəsi, qoyunu, nə bilim, mülkü olan bir insan olur. Amma maddi sağlamlığı yerində olmuyor. Misal üçün, gözü deyək ki, gözünü biri görmürmüş. Həmən bu kasıb soruşurmuş ki, gözümün sağlaması üçün dünyaya normal baxmaq üçün neçə milyondan kesersen? Deyib nəyim var? Milyonumu kesərəm, amma mənim bir gözüm, yəni görməyən gözüm işıqlığa baxsın. Onda həmən kasıb bildirir ki, bəli, onda gör Allah Taala bizi, məni necə milyoner yaradıb. Yəni, varım, dövlətim yoxdur, amma canım sağdır. Allah bizi ən birinci növbədə vardan da, dövlətdən də, imkandan da qabaq bizə sağlam ömür versin. Gözümüzü, əlimizi, ayağımızı düz qərar versin. Bu ən başlıcı olan bir varlıqdır. Odur ki, Xudavəndi Kərim Allah hər bir etdiyinizin əvəzini versin. Yollarda olduq, yollarda oluruq. Allah bizi həmişə bəlalardan, ağla gəlməz işlərdən inşallah qorusun. Bütün sıxıntılarımızı İnşallah geridə qoyacaq. Şükürlər olsun Yaradana. Gilə eləmirik də Allah bizi bağışlamaz. Əgər biz bu günlərim sağlamıqsa, bugün biz bu çətinliklə, bu sıxıntılı bir vaxtda dünyanın bu dəqiqə böhran bir gün özünü bilsiniz. Hər bir tərəfdə çətinlik var. Amma biz bu çətinliyə rəqmən bu qədər işlər görürüksə deməli şükür Yaradana. Allahımız hələ də bizdən bərəkətini kəsməyibdir. İnşallah da heç bir zaman kəsmək. Çünki gördüyümüz işlərin hər biri savab işlərdir, hər biri vacib işlərdir. İstər evlərlə bağlı olsun, istər hansısa bir kasıbın öz evinə gedən çörəkmi və yaxud bir kiloqram ətmi, qəhmi. Bunun hamısı Allahın sevdiyi bir, həm də buyurduğu bir işdir. Odur ki, heç bir zaman sıxıntımız olmaz. Varsa belə, deməli, biz Allahın diqqətindəyik, Allahın nəzərindəyik. Demək istədim odur ki, hər zaman olduğu kimi əl-ələ verib, ilham əmr demiş. Bir yerdə çətinliyimizi də adlatmalıyıq və xoş günümüzdə bir yerdə qeyd eləməliyik. Şükür Allaha, ən böyük işlərimizdən biri şəhidimizin evidir, onu da demək olar ki, gətirib başa çatdırmışıq. Bir balaca işimiz qalıb, maddi sıxıntımız var. İnşallah o da adlayar, o da keçər. Əsas odur ki, üzərimizə düşəni edə bildiyi. Əsas odur ki, 35 dəfə 5 ay ərzində, yəni yanvar ayından indiyənə qədər 35 dəfə Beyləqana getmişik. Yəni hər gedişimiz, gəlişimiz 230 kilometr yol edir. Biz bu yolu üst-üstə vursaq, 1000 kilometrlərlə yol olur, gedir. Bu vaxt ərzində biz qəzasız, bəlasız gedib ünvan başına çatmışıqsa, deməli, ən birinci mükafatımız Allah Taala tərəfindən budur. Ola bilərdi, şəhid evindən 60-70 min manat ehtiyatımız olardı, amma hansısa bir, Allah göstərməsin, bir qəziyyə düşərdik, hansısa bir sağlamlığımızı itirə bilərdik. Onda bunu nəinki 70, bəlkə də milyon manatlar bərpa edə bilməz. Amma bugün şükür, sağlamlığımız da yerimizdədir.
komandamız da yerimizdədir. Demək olar ki, işimiz də yörü qutarmaq üzrəyik. Odur ki, sizlərdən sonda olaraq bir daha xahişim odur ki, nəyə imkanınız varsa, nəyə imkanınız çatırsa, yardımınızı əsirgəməyin. Deməli, Lənkəranda Rusif qardaşım var olsun, dəyərli qiymətli qardaşım. Dünən bizimlə danışdı. Həftənin 4-cü günü şəhidimizin evinə aboynu inşallah ki, pulunu göndərəcək. Ürəkli qardaşımız var olsun. Ürəkli qardaşımız da bizi gözləyir ki, deməli, aboyumuz vurulsun ki, qapılarımız Allahın izni ilə alınsın. Ürəkli qardaşımız şəhidimizin bildiyiniz kimi 5 otaq qapısını da öz üzərinə götürüb, listurları da öz üzərinə götürüb. Nihat Balanda evinin 2 otaq qapısını ürəkli qardaşımız öz üzərinə götürübdü. Və Lənkəranlı Rusif qardaşımız bildirib ki, nə qədər canımda can, nə qədər nəfəsim gəlir və nə qədər Allah imkan yetirirsə, inşallah nə qədər proyektdə ev tikiləcəksə, bilin ki, onun aboyu Lənkəranlı Rusif qardaş tərəfindən alınacaq. Qardaş Maniya xalandı evinin aboyunu öz üstünə götürübdü və bildirib ki, inşallah vaxt çatanda mənə deyərsən, Maniya xalandı evinin aboyunu, deməli, inşallah pulunu göndərirəm. Hal-hazırda Şəmkirli qardaşlarım var olsun, bizdən çörək pul istəyən Möminə bacıya yardım etmək üçün, deməli, kart istəyir. 5 nəfərə yollamışam, deməli, 3-ü WhatsApp-a girib və bildirib ki, kartı yollayarsan. Allah sizləri həmişə çörəkli eləsin. Şəmkirli var olsun. Başda 20-aşlı qardaşımız olmaqla 20-aşlı qardaşımızın ilk dəstəyi ilə bu proyekt yaranıb. Yəni biz gözləmirdik və fikrimizdə, xəyalımızda belə bir proyekt olacağını düşünmürdük. Amma Şəmkirli qardaşımız bizə 5 il bundan qabaq yardım edəndə bildirdi ki, inşallah siz böyüyəcək. Gördüyünüz işlər böyüyəcək, proyektiniz artacaq, sizi hər kəs tanıyacaq, hər kəs sizə yardımcı olacaq. Bugün şükür Allaha, qardaşın sözü dediyi öz təsdiqini tapır. Günü-gündən bizi tanıyanlar sayı artır. Son aylar TikTokda da videolarımız çox yüksək səviyyədə izlənilir. Yəni elə videomuz var ki, milyonlarla baxış var. Dünənlərim TikTok'a yerləşdirdiyimiz qısa video rolikimiz demək olar ki 40 minə yaxın baxış baxılıb. Rəylərdə də oxuyuram, çox gözəl müsbət rəylər yazılır. Yəni bu proyektdə, bu YouTube üzərində yardım edən, bu proyekti ayaqda saxlayan insanlara TikTok'da da çox dualar edilir və əhsən olsun millətimizin bu kimi insanlarına. Belə gözəl çox sayda rəylər ki var, girib oxuyuruq. Elə fürsətdən istifadə edib komandamıza, böyük ailəmizə bildirmək istəyirəm ki, kimin TikTok-u varsa TikTok-dan da bizi izləyin. Yəni onsuz da bizim əlavə ayrı videomuz olmur. Videolarımızdan qısa-qısa, yəni maksimum 10 dəqiqə kəsib TikTok-da yerləşdiririk və orada da çox yüksək gördüyümüz işlərimiz insanlar tərəfindən qiymətləndirilir. Odur ki, elə TikTok-da da Elşan Mustafayev yazıb, eyni profildir. Yəni YouTube-da gördüyünüz profil şəkilimdir və ad familiya da eyni. Girib oradan da izləyə bilərsiniz. Arada boşluq yarananda birdən görsən canlı yayım da açırıq. Hədiyyələr gəlir və bizi TikTok-dan, deməli, bir neçə YouTube kanalından izləyən izləyicilərimiz də var. Birdən yana, əziz dostlar, TikTok-un qaydası budur ki, gərək yarışma edib hər hansısa bir hədiyyə əldə edəsən. Yəni biz onu hansısa şeytan üçün açmırıq, sadəcə dediyim kimi 5-10 dəqiqə boşluq olanda açırıq və orada yarışma edirik. Birdən görsən qalib gəlir, birdən görsən uduzuruq və orada izləyicilərimiz ki var, YouTube-dan bizi izləyənlər, onlar yazırlar ki, Elşən qardaş, vallahi billahi YouTube izləyicilərimiz bilsə ki, sən buradasan, yarışma edirsən, TikTok-da heç kəs, yəni Azərbaycan platformasında heç kəs TikTok-da səni uda bilməz, qalib gələ bilməz. Çünki sənin komandan bir gündə bir canlıya 3000 manat yardım edirlər. Düzdür, o hədiyyələri biz
pula çörə bilmirik. Biz buna ehtiyac da yoxdur. Yəni havayı vəsaitiniz gedə bilər. Sadəcə olaraq bir söz gəldi deyirəm. İndi vaxtınız olar girərsiniz, baxarsınız, orada da maraqlı olur, yəni yarışmalar olur və o yüzden deyirəm ki, izləmək istəsəniz girib izləyə bilərsiniz. Allah hamınızdan razı olsun. İnşallah ki, sabahki çəkilişlərimizdə görüşərik.